الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده ولا شريك له، وأشهد أن محمدا عبد رسول. أما بعد، جرت السنة أن النبي صلى الله عليه وسلم علم الصحابة رضوان الله عليهم صفة الصلاة، وقام وصلى عليه الصلاة والسلام، وقال إنما فعلت هذا لتأتموا بي ولتعلموا صلاتي. نعم، بسم الله والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، Peygamber sallallahu aleyhi ve sellem'in sünnetine idi ki Peygamber sallallahu aleyhi ve sellem sahabelere namazı öyle derdi, sonra kalkıp kılardı ve onlara derdi ki ben bunu ettim ki siz benden namazı nece kılmayı öğrenesiniz ve bana namazda uyasınız. İktidaen bihadiyen nebi sallallahu aleyhi ve sellem nutabbiq al-an sifatessalâ. Esallâh subhanehu ve teâlâ li ve lekum ettevfîk ve sedâd. Yani Peygamber sallallahu aleyhi ve sellem'e tabi olarak, onun menhecine uygun olarak Peygamber sallallahu aleyhi ve sellem'in sünnesini tətbiq ederek biz de onu tətbiq eləmək istəyirik ki, yani namazı öyrənək, Allah'tan her birimizə müvaffaqiyyət istəyirəm. Teqaddəm ma'ana, nuqablə an yusalli, yəti bi şurutəs salə. Namazdan qabaq, necə ki keçdik, namazdan qabaq ən birinci nə etmək lazımdır? Namazın şərtlərini əməl etmək lazımdır. Naam, al-an istəqbəl al-qiblə və sətər al-əvrə və rafə al-hədəd və əzəl al-nəcəsə وغير هذا من شروط الصلاة، أتى بالشروط كاملة. نعم. مثلا bizden birimiz namazın şərtlərini yerinə yetirdi, qibləyə çöndü, qıldığı yerin təmiz olduğundan əmin oldu, dəstəmaz aldı, niyyət etdi. Bundan sonra ki, o bir şərtlərin hamısını yerinə yetirdisə, artıq namaza başlaya bilər. الأصل أن يصلي إلى سترة. وأقل ما يقال في السترة أنها سنة مؤكدة، ولهذا قلنا أن الإنسان إذا دخل المسجد يتقدم إلى الصف الأول. نعم. يعني أصل odur ki insan namazı sütreye kılmalıdır. Sütreye tərəf kılmalıdır. Sütrenin de en az hükmü odur ki təkid olunmuş sünnədir. Yani bazı alimlere göre vacib ve bazılarına göre təkid olunmuş sünnədir. Ona göre insan birinci səfə tərəf getməlidir ki karşısında sütre olsun. نعم. الآن إذا اتخذ السترة وقام في الصلاة الأصل أن يكون النظر في الصلاة دائما إلى موضع السجود. Sonra əsl odur ki namazda insan həmişə səcdə yerinə baxmalıdır. O tərəf, o tərəfə deyil, səcdə yerinə baxmaq lazımdır. يكبر تكبيرة الإحرام وهو قائم حذو محاذاة الأذنين أو المنكبين. Namazda təkbir gətirir və təkbir gətirəndə əlləri ya qulaqlar bərabərinə ya da ki çiyinlər bərabərinə qaldırır. يجعل وضع الرجلين إلى جهة القبلة، يعني لا يدخل الرجلين هكذا للداخل أو يفرجهما هكذا إلى الخارج، يجعل الرجلين حتى في وضع على الأرض مع استقامة البدن مع المنكبين، يعني لا يفرج ولا يضم ولا يدخل هكذا للداخل ولا يخرج هكذا للخارج. أياخلار نمازدا يعني iki çiğinlerin arası kadar olur. Yani iki çiğinin arası kadar. Ne ayağını çok aralamır namazda, ne de lap yakın tutmur. Yani iki çiğinin arası kadar olur. Ve aynı zamanda ayakların ucu kıbleye taraf bakmalıdır. Ne ayakların ucu birbirine taraf bakmır, ne de ikisi tarafa bakmır. Yani eğri durmur ayaklar namazda. Ayakların her iki tarafı ucu da namazda kıbleye bakır. Eden indema yaqum yec'al ar-rijlayn ma istiqamati al-badan wa muttajihan lil-qibla. Gayr dakhil al-dakhil wa la kharij al-kharij wa la yufarrij bayna ar-rijlayn wa la yadhmuhuma. Yani namazda buna dikkat etmek lazımdır ki yani ne ayaklar çok aralı olmasın, ne yakın olmasın, ne birbirine taraf bakmasın, ne de ikisi tarafa bakmasın. Her ayaklar çiğin beraberinde kıbleye baksın. Naam. يرفع اليدين حذو الأذنين مضمومة الأصابع ويجعل باطن اليدين إلى القبلة. Teşbir getirende elleri kulakları beraberine kaldırır ve parmakları birbirine yakışık şekilde kaldırır. Ve ovucun içi kıbleye taraf bakır. Hazval uzunayn au hazval menkibayn. Ya kulak beraberine kaldırır ya da ki çiğin beraberine kaldırır. Ma'a kavl Allahu Ekber. Yani o elleri kaldırdığı zaman Allahu Ekber diyerek teşbir getirir. Thumma yada hazal batın, batın el keffel yumna ala mifsal el keff. Hakeza vada ala sadri. Sonra sağ elin ovucun içini sol bileğin üstüne koyarak sinede tutur.
مضمومة الأصابع. البارمقلار ده بيبنى يبشخ شكل ده olur. أو يقبض هنا على المفصل قبض. يا ده شيء قولدان بلا قوزيلا tutmuş olur. دون تكلف. Yani daha şiddetli. Mesela bazı adamlar var sert şekilde öyle bir cinayete tutup bağlayıp böyle şeyler yaramır. نعم الأخطاء في وضع اليدين. Mesela eli koymakta bazı insanlarda hatalar olur. هناك من يضع هكذا. Bazılar mesela eli boğazda tutur böyle tekbir getirir güya. أو يقبض هكذا. Yahut şeyh gösterdiği formada yani her elini uzaklamış olur. أو لا يقبض أصلا. Yahut bazıları eli yanında kalır. أو يجعل هنا على أسفل من السرة أو على السرة. بعضلاري كبعين üstüne veya كبعين altına tutur. Bunlar hamısı nedir? Hatalardır. أو يجعل على قلبه. Yahut bazısı üreğinin üstünde elini tutur. أو على خاصرته. Yani böyle üreğinin boşluğunun üstünde tutur. يضعها على صدره دون تكلف. إما وضع أو قبض. Yani o sadıklarımızın hamısı eli bağlamakta olan hatalardır. Yani sünne gelen eli sinede tutup bağlamak ya parmaklarla biteşik şekilde ovucun içi, sol bileğin oynağının üstünde olur ya da ki koldan tutmuş şekilde olur. Hatta fi tekbiratel ihram el ba'd yufarrij beyne el yedeyn ve yemes şahmetel uzunayn. Hemsinin tekbir getirdiğinde de bazıları hata edir. Ya parmakları aralanmış şekilde tekbir getirir. Ya hutta ki mesela baş parmağın ucunu kulağına tokundurarak tekbir getirir. Bunlar ne değil? Tekbirde olan hatalardır. El an yekra dua el istiftah وهو من سنن الصلاة سبحانك اللهم وبحمدك وتبارك اسمك وتعالى جدك ولا إله غيرك أو غير هذا من أدعية الاستفتاح. Sonra teşbih getirenden sonra namazın sünnelerine olan yani istiftah duasını okudu. O da şeyhin zikirleri Subhanak Allahumma ve bihamdik ve tebarek ismuka ve teala cedduka ve la ilahe gayruk duasını okumaktı. Ya veya bunun evet edilen sünnede gelen başka duaları okumak. Naam. ثم بعد هذا يستعيذ يقول أعوذ بالله من الشيطان الرجيم أو يستعيذ بأنواع الاستعاذة التي وردت عن النبي عليه الصلاة والسلام. Sonra سبحانك استفتح دعاءً okuyandan sonra sünnede gelen şekilde Allah Azze ve Celle'ye sığınır. Yani أعوذ بالله من الشيطان الرجيم diyerek yahut başka bir şekilde sünnede gelen başka bir şekilde Allah Azze ve Celle'ye sığınır. ثم بعد هذا يبسمل يقول بسم الله الرحمن الرحيم ويقرأ الفاتحة كاملة مرتبة بآياته وكلماته وحركاته وحروفها. Bundan sonra بسم الله الرحمن الرحيم diyerek Fatiha suresini okuyor ve bütün ayetleri tertibiyle ardıcıllığıyla sona kadar okuyor ve her bir harfin de mehrecini vererek hakkını vererek okuyor. ثم يؤمن يقول آمين أي اللهم استجب. Sonra آمين diyor. آمين sözünün manası da Allah'ım kabul et demektir. ويستحب له أن يقرأ ما تيسر من القرآن آية فأكثر أو سورة. Sonra müstehap ki Fatiha'dan sonra herhangi bir sure okusun veya herhangi bir ayet okusun. Yani Fatiha'dan sonra bir herhangi bir sure veya ayet okumak müstehaptır. ثم بعد هذا يكبر مع رفع اليدين حذو الأذنين أو حذو المنكبين يقول الله أكبر ويركع. Bundan sonra elleri kulaklar beraberine veyahut elleri çiğinler beraberine kaldırarak teşbir getirerek Allah-u Ekber diyerek rukuya gidir. Ve ec'alel zahr ala istikame vahide ma'al ras. Beli ele edir ki rukuda bel dümdüz olur. Yani belle başın düzlüğü beraber olur. Ve la yethnil mirfaqayn ec'alha memdude. Elleri kolları katlamır. Rukuda kolları katlamır. Yani kollar tüpbele düz durur. Ve yakbid ala rukbetey. Yani ellerinle diz kapaklarını tutmuş olur. Ne'am. يقول في ركوعه وجوبا مرة واحدة سبحان ربي العظيم. ركوع واجب olan bir defa سبحان ربي العظيم demekti. نعم. ثم ويستحب له أن يزيد بما ورد عن النبي صلى الله عليه وسلم سبحان ربي العظيم الثانية فأكثر أو سبوح قدوس رب الملائكة والروح أو سبحانك اللهم ربنا وبحمدك اللهم اغفر لي. نعم. Bundan sonra rukuda yani ki bundan artığı da eylemek ise rukuda bundan artığı eylemek müstehab diye yani şeyhin zikirlediği bu zikirler veya Subhan Rabbil Azim'i birden daha çok demek bunlar nedir? Rukuda olan müstehab emellerdendir. Ve yentebeh men yusalli fil bintal hatta la tenkeşif el avra ve tekun es salah batila. Halel ruku' khassa ve halel sucud. Şalvarda köynekte namaz kılan hem dikkat eylemelidir ki ruku halında övret yeri açılmasın. Ki namazı batıl olar. Çünkü övret yeri açılarsa dedik namaz batıl olar. Naam. Eyden yaj'al ar-ra's ma'a'z-zahr ala istiqama wahida ve yaqbid ala rukbatayhi ve la yathni al-mirfaqayn.
Deməli dedik ki, Rokuda başla bel bərabər şəkildə olur, düp belə düz olur. Və eyni zamanda da qollar qatlanmır. Qollarla dizlərini tutur, qollar qatlanmır. Və dedik ki, yəni qolları düp belə düz tutur. Baxın. Akala yəni yekun ala istiqama vahida ma'a ar-ras. Naam. Yəni başla belin düzlüyü bu şəkildə olur. Qollar da qatlanmamış şəkildə. ثم بعد هذا بين الركوع وبين الاعتدال يرفع اليدين مع قول سمع الله لمن حمده. يعني هم ركودان bu zaman rukudan kalkarak kalka kalka semi Allah limen hamide diyor. سمع الله لمن حمده مع رفع اليدين. Kalktığı zaman da semi Allah limen hamide diyor ve aynı zamanda elleri de kaldırır. بعض الناس يخطئ يعني عندما يركع يرفع كذا وهنا معتدل يقول سمع الله لمن حمده هذا خطا. Bazıları mesela rukudan kalkar Qalxıb düzəlməsə deyir səmi Allah limən həmidə. Sonra əli qalxıb bu xatadır, belə demək olmaz. Hona qul Rabbana vəlkəl hamd faqat ində el-i'tidal. Qalxandan sonra deyilən söz Rabbana vəlkəl hamd sözüdür. İzən beynə rükû' və beynə el-i'tidal ma'rufə aləyəyn yəqul səmi Allah limən həmidə. Deməli rükudan qalxıb ayağa qalxan anda deyilən zikr səmi Allah limən həmidədir. Sonra yəscud aləl-a'zâ'is-səbə. Sonra 7 əzə üzərində səcdə edir. Naam. Ovucun içi və ec'al kaffeyn muttajibeyn alal qibla əllərin ucları qibləyə tərəf yönəlmiş olsun vəz'aha alal ard haz vel uzunayn vel minkibayn yəni əllər yerə qoyulur və qulaqların və ya çiyinlərin bərabərində yerə qoyulur və rukbetayn həmçinin də iki diz yerə qoyulur və batın asabi'ir riclayn takun alal ard həmçinin barmaq ucları ayağın barmaq ucları da yerə qoyulur və qiblə tərəfə yönəlir la يبالغ في الابتعاد حتى يمتد كأنه نائم ولا ينضم إلا عند الضرورة. Səcdədə nə tam belə sərilmir yerə, yəni yerdə yatan adam kimi yerə sərilmir, nə də ki bir yerə sıxışmır, yəni ki sıxışaraq namaz qılmır, orta halda səcdəyə gedir. Yalnız zərurət halında insan sıxışa bilər ki, namaz qılanlara yer yox, sıxlıqdırsa o ayrı şey. Naam, nutabbiq əs-sujud. Tayyib. Yəni səcdədə əllər, barmaqlar qibləyə tərəfdir. Yəni alın və səcdə, dizlər və ayaqlar da, ayağın barmaq ucları da səcdəyədir. Tabanlar da birləşdirilir. Ayaqları qoyanda, məsələn, insanlar arasında xatalar olur. Məsələn, ayaqları bəziləri belə qoyur. Hə, bəziləri ayaqları belə qoyur, məsələn, barmağın ucunca yerə qoyur, bu xatadır. Yaxud bir-birini öbürsünün üstünə qoyur, bu da xatadır. Ya göyə qaldırır, bu da xatadır. Oturuş forması bu şəkildə olur. Yəni, sol ayağın üstündə oturur, sağ ayaq isə, sağ ayağın barmağın ucları isə qibləyə tərəf baxır. Yafriş əl-yusra və yəclis əleyhə və yansıb əl-yumnə və yəcəl əsabi əl-yumnə cəhətə l-qiblə. Tərcəm, tərcəm. Nəam. Tayyib, əl-əxta fil-cülus. Oturuşda olan xatalar. Yərfə, yəcəl həzi həkədə. Yəni, məsələn, bəziləri bu şəkildə oturur. Sol ayağının ucu qibləyə baxmır. Əv yəcəlis həkədə. Yaxud bu şəkildə oturur, bu da xatadır. Əv yəcəlis həkədə. Yaxud bu şəkildə oturur, bu da xatadır. Və fəs-sücud, hünək xata, ənnu yəcəl əl-mürfəqəyn əl-ərd. Həmçinə, məsələn, səcdədə olan xatalardan belə də dirsəklərin, qol dirsəklərinin yerə qoyulmasıdır. Qol dirsəyinin yerə qoyulmasıdır. Əv yandan. Yaxud bir-birinə sıxışıb namaz qılmaq, bu da xatadır. Nəam. Sıxışaraq səcdə etmək və hamısına deyə xatadır. Tayyib, sümə bədə hədə, qulna yəclis, yəqul bəynə səcdətəyin, Rabbi qfilli marra vəxidə vücubən. Yəni, sonra səcdədən qalxır, Allah-u Akbar deyərək qalxır və iki səcdə arasında Rabbi qfirli deyir. Bir dəfə demək vacibdir. Və istəhəb ləhu ən yəzid bimə varad, yəni Nəbi ə.s. Bundan sonra isə sünnədə gələr başqa zikirlər etmək müstəhəbdir. Thümmə yəsrədə səcdə thəniyə kəl-ulə. Sonra birinci səcdə etdiyi kimi, ikinci səcdə səcdə edir. Thümmə yəqum ilə rəkəti thəniyə. Bundan sonra ikinci rükətə qalxır. Yəqra əl-fətihə. Fatihəni oxuyur. Və hiyə rükum yərkənissalə. İki o Ramazan rükünüdür. وما تيسر من القرآن استحبابا sonra müstehab olarak Fatiha'dan sonra bir ansı bir sure okuyor ثم يكبر ويركع sonra teşbir getirir rükûya gelir يقول سبحان ربي العظيم مرة واحدة وجوبا واستحب له أن يزيد بما ورد
Son rükuda Subhan Rabbiyel Azim deyir. Bu vacibdir. Bundan artıq demək də müstəhəb və yaxud hər hansı sünnədə vardır olan duaları oxumaq da vacibdir. Thumma yarfa' al-yadayn ma'a qawl sami'allahu liman hamida wa idha istaqam qala rabbana wa lakal hamd. Rükudan qalxır və qalxaraq əlləri qaldıraq Subhan sami'allahu liman hamida deyir. Qalxıb qutarandan sonra tam düzələndən sonra rabbana wa lakal hamd deyir. Thumma yukabbir wa yasjud. Sonra təkbir gətirərək səcdəyə gedir. Thumma yukabbir wa yajlis. Sonra təkbir gətirərək iki səcdə arasında oturur. Thumma yukabbir wa yasjud. Sonra təkbir gətirərək təzədən səcdəyə gedir. Thumma yukabbir wa yajlis lit-təşəhhud. Sonra təkbir gətirərək birinci təşəhhüdə oturur. Al-asabi' fil-culus, al-jalsə beynəs-səcdətəyn alə atraf axir al-fəxr və mübtədi al-rükbə. Hədə fil-jalsə beynəs-səcdətəyn. İki səcdə arasında, beynəs-səcdətəyn? Naam. İki səcdə arasında oturanda, bax əllər bu şəkildə qoyulur. Yəni necə? Budun sonuna qoyulur, barmaqların ucu budun sonuna və diz qapağının başlanğıcında durur. Və fit-təşəhhüd kəzalik illə ənəhu yüşir bi isbəi. Həmçinin təşəhhüdü də eyni şəkildə olur, yalnız sağ əlinin baş işarət barmağı ilə işarət edir. Və yuhərrikə, yəqra ət-təşəhhüd, ət-təhiyyətü lillə və s-salavat və t-tayyibat. Yəni, barmağı hərəkət elətdirək, ət-təhiyyəti oxuyur. Nəam, thumma yusalli aləl-nəbiyyə aleyhissalatu vəssəlam, əs-salal İbrahimiyyə. Nəam. Bundan sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə salavat edir. Allahumma salli, Allahumma bərik oxuyur. Thumma bə'də hədə, yəstə'id billahi min ərbə. Bundan sonra dörd şeydən Allaha sığınır. Allahumma nə'udhu bikə min əzəbi cəhənnəm və əzəbi l-qabr və fitnətin məhyə və l-məmət və fitnətin məsihid dəccal. Yəni şeyhin zikr elədiyi o zikr edir, yəni ki, cəhənnəm əzabından, qəbr əzabından, məsihid dəccalın fitnəsindən və ölümün fitnəsindən Allah Azəbə Cəlləyə sığınır. Və əştəhəb ləhu ən yəd'u bimə əhəb və l-əvlə ən yəd'u bimə vərd ən nəbi aleyhissalatu vəssəlam. Yəni, müstəhəbdir ki, onun caizdir və həmçinin müstəhəbdir ki, o salamdan qabaq, bunları oxuyandan sonra dua eləsin. Və daha yaxşıdır ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən varid olan, sünnədə varid olan duaları etsin. Thumma yusallim an yəminə, səlamu aleykum və rəhmətullah. Thumma an şimal, səlamu aleykum və rəhmətullah. Sonra sağ tərəfə səlamu aleykum və rəhmətullah deyə salam verir. Sol tərəfə səlamu aleykum və rəhmətullah deyərək salam verir. Al-əxta fit-təslim. Salamda olan xatalar. Yarfə-yutatibir-rəs. Başı hərəkət elətdirərək salam vermək. Əv yənxərif lə bir-rəsi bi-minkəbəy həkəzə anil-qiblə. Səlamu aleykum və rəhmətullah. Səlamu aleykum və rəhmətullah. Salam verəndə bədəni ilə çevrilib salam vermək nədir bu da? Salamda olan xatalardandır. Əv yuşir bi-yədəy. Yəni, həmçinin əli ilə işarə ilə salam vermək. Əv yadrib ələ fəxidəy. Yaxud da dizinə vurur, salam verəndə dizinə vuraraq salam vermək. Hədə əzə kənətə s-salatü nəiyyə zədət rəkətəy. Kəsalatil fəcr. Yəni, bu saydıqlarımız, bu dediyimiz namaz hansı formasıdır? İki rükətli namazlara aiddir. Məsələn, sabah namazı kimi. Əmə əzə kənətə hədə s-salat thulathiyyə əv rubaiyyə. Əgər namaz 3 rükətli və yaxud 4 rükətli, ya axşam yəsin, məsələn, zöhr namazı olarsa, bədə ən yəqrə təşəhhüd, təşəhhüdü oxuyandan sonra, yüstəhəb ləhu ən yəti bis-salal İbrahimiyyə. Yəni müstəhəb ki, Allahumma salli, Allahumma bərk oxusun. Thumma birinci təşəhhüddə. Yəqum və izə qam kəbbər, yəqul Allahu əkbər. Yəni, ayağa qalxır, qalxanda əlləri qaldıraq, təkbir gətirərək, üçüncü rükətdə qalxanda, əlləri qaldırır, Allah əkbər deyərək, ən sonra əlləri bağlayır. İzən vərəd mə'nə rəf'əl yədəyn fi ərbəti məvəzi. Deməli, əlləri qaldırmaq namazda dörd yerdədir. Əndə təkbirətəl ihram. Başlanış təkbirində. Və əndə rükuq. Rükuya gedəndə. Və əndə iradətəl rəf'ə min rükuq qablə ən yəstəqim. Rükudan qalxan anda, yəni tam qalxmamış, yəni rükudan qalxa əlləri qaldırmaq. Və min ət-təşəhhüd əl-əvvəl ilə rəkətəl-səlisə izə qam. Yəni, bir də dördüncü yerdə, birinci təşəhhüddən üçüncü rükətə qalxanda, yəni qalxan anda. Fəs-səlat thulathiyyə əv rubaiyyə yüstəhəb ləhu ən yətəvərrək. Üç rükətli və ya dörd rükətli namazlarda oturuş forması bu şəkildə olur. Yuxrəcə rəcəl əl-yusrə əsfəl min əl-yumnə. Yəni, sol ayağı sağ ayağının altından çıxardır. Üçüncü və dördüncü rükətin son təşəhhüdündə bu şəkildə oturulur. Və yəqbiz biyədihil yusrə alə rükbətihil yusrə. Burada, baxın, sol əl necə edir? Sol əldə bayaq, yalnız barmaqlar düz şəkildə birinci təşəhhüdə dedik ki, budun üstündə olur, diz qapağının başlanğıcına qədər. Amma indi tam diz qapağını əlinlə qapamış olur. Nəam.
إذا انتهى من الصلاة يستحب له أن يأتي بالأذكار الواردة عن النبي صلى الله عليه وسلم بعد الفريضة. Namazı qutardısa, yaxşı müstəhəbdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən varid olmuş zikirləri gətirsin. Hansı ki, fərzdən sonra edilən zikirləri etsin. وَيُسْتَحَبْ لَهُ أَنْ يَعْقِدْ الْأَنَامِلْ بِالْتَسْبِيحِ Yəni, həmçinin müstəhəbdir ki, barmaq uclarının, yəni barmaqda barmaq qatlanacaqları ilə bu zikirləri bunun barmaqları ilə etsin. بِيَدِهِ الْيُمْنَى Həmçinin bu da sağ əlindən edirsən. هَذَا وَاللَّهُ أَعْلَمُ صَلَّى اللَّهُ عَلَى نَبِيِّهِ مُحَمَّدٍ وَآلِهِ وَصَحْبِهِ وَسَلَّمَ